Sponsor İlğım, ədviyyat möcüzəsi. Salam, hər vaxtınız xeyir dəyərli dostlar, gözəl insanlar. Bu dəfə sizə uşaqlarınızda revmatizm, yorğunluq, halsızlıq, baş ağrısı, ürək bulanma, immunitetin zəiflənməsi, yəni qurd xəstəliyi varsa, bax, onlar üçün çox gözəl bir resept deyirəm. Deməli, resept nədən ibarətdir? Hə, bunu da deyim ki, dostlar, resepti demədən öncə analitikdə baxıram ki, 90% insanlar məni izləyir, amma abunə olmamısınız. Xahiş edirəm, kim abunə olmayıbsa, hər biriniz abunə olun. Və də abunə olduqdan sonra burada zəng işarəsini tıklayın ki, sizi də bütün reseplərimiz gəlsin və də sağlamlığınızı mənimlə qoruyasınız və də aptekdəki bütün dərmanlardan canınız qurtarsın. Deməli, resept nədən ibarətdir? Bu resepti də İlham müəllimin canlı yayımdakı orada reseptləri çox bəyəndim deyə xahiş etdim. Bu resepti də mənə verdi ki, sizə paylaşım. Deməli, resept nədən ibarətdir? 300 qram bal, çiçək tozu, küncüt, keçi buynuzu meyvəsinin kofemolkada üyüdülmüşü, nanə cövhərin bitkisi, bir də arı südü. Bəli, deməli, çiçək tozunu da, küncütü də, keçi buynuzu meyvəsini də kofemolkada üyüdəcəksiniz. Nanə cövhər bitkisini də kofemolkada üyüdüb, bunların hər birindən təxminən 50 qram götürə bilərsiniz. Bir şipristə arı südü götürəcəksiniz. Bəli, bir şiprist arı südü. Arı südü kalsiumdur. Arı südü insana bütün, nəinki uşaqlara, böyüklərə də belə enerji yaradır. Enerji yaradır. Ona görə də bunu qəşəng qarışdırırsınız. Deməli, 1-3 yaş uşaqlara, 1 yaşında uşaqlara çay qaşığının 3-də 1-ini verəcəksiniz və yaxud da uşağınız 3 yaşındadırsa, 1-3 yaşındadırsa arı südünü burada 5 milli tökün. Yox, əgər 7-12 yaş, 3 yaşından yuxarıdırsa, 1 şipris 10 milli tökə bilərsiniz. Deməli, nə edəcəksiniz? 1-3 yaşında uşaqlara yarım çay qaşığı. Gündə 2 dəfə səhər, axşam yeməklərindən öncə içiləcək. 3-7 yaş uşaqlara gündə 2-3 dəfə 1 çay qaşığından yeməkdən öncə 1 stəkan su ilə içiləcək. 7-12 yaş uşaqları isə gündə 1 desert qaşığı, gündə 1 desert qaşığı yeməkdən öncə 2 dəfə içiləcək. 1 stəkan su ilə. Hə, kimsə buradan baxırsa, böyük üçün istəyibsə, düzdür, müalicə dövrü az olacaq. Yəni, bunu bir daha hazırlamaq lazımdır. Bir xörək qaşığından səhər, axşam, gündə 2 dəfə 1 stəkan su ilə ac qarnına içə bilərsiniz. Bax, bu qədər dostlar. Əgər ətrafınızda sağlamlığını qoruyan insanlar varsa, onlara göndərin, şərh yazın və də buyurun, başqa suallarınız varsa verin, mənə verin, mən də vaxtım olduqca cavablandıracağım. Sağ olun, salamat qalın.